Aztürk bütün xidmətləri bir arada toplayır. Xidmət verən və xidmət almaq istəyən hər kəs bu fürsətdən yararlana bilər. Örnək olaraq, xidmət verən diş həkimi daha çox insan tərəfindən tanınmaq üçün yeni xidmət almaq istəyən insanlara ehtiyacı var. Və xidmət almaq istəyən insanların da işinin peşəkarı olan diş həkiminə, yəni xidmət verənə ehtiyacı var. Xidmət verən diş həkimini və keyfiyyətli xidmət almaq istəyən şəxsi Aztürk bir arada birləşdirir. Bunu örnək olaraq bütün xidmət sahələrini düşünə bilərsiniz. Məsələn, təmizlik, təhsil, təmir, hüquq, daşınmaz əmlak, restoran, turizm və digər bütün xidmətlər. Eyni zamanda nəqliyyat vasitələrinin, daşınmaz əmlak, market, bitcoin, elektronika əşyalarının, ev və bağ əşyalarının, heyvanların, şəxsi əşyaların və ikinci əl əşyaların alış-satışını da edə bilərsiniz. Sadəcə bir zənglə və ya bizə yazmaqla axtardığınız bütün xidmətləri tapa bilərsiniz. Hər zaman siz dəyərli müştərilərimizin xidmətindəyik. Azərbaycanın bir çox böyük şirkətləri bizimlə birlikdə əməkdaşlıq etməkdədir və siz də bu şirkətlərin xidmətlərindən yararlana bilərsiniz. Alacağınız xidmət üçün xüsusi hazırlanmış suallarınızı bir dəqiqə ərzində cavab verin və gözlənilən işlərinizi asanlıqla idarə edin. Əgər xidmət vermək istəyirsinizsə, İnternet səhifəmizin ana səhifəsində yerləşən xidmət ver bölməsinə daxil olun. Əgər xidmət almaq istəyirsinizsə, internet səhifəmizin menyu bölməsinə və yaxud ana səhifədə almaq istədiyiniz xidməti seçin və suallarınızı doldurub bizə göndərin. Ehtiyaclarınızı bir neçə sualda izah edin. Ehtiyaclarınıza uyğun suallara cavab verin və əlaqə məlumatlarınızı daxil edin. İstəyirsinizsə, əlaqə məlumatlarınızı gizli saxlayın. Xüsusi qiymət təklifi alın. İşinizlə maraqlanan və müsait olan peşəkarlara ehtiyacınızı bildirək və bununla bağlı xüsusi qiymət təklifləri alın. Müqayisə edin və seçin. Müştəri rəylərinə baxın, ən yaxşı qiymət və keyfiyyəti seçin. Zəmanətli olun. Rahatlıqla xidmət alabilməniz üçün Aztürkdən seçdiyiniz işlər zəmanətimiz altındadır.